candan usandırdın, cefadan yar usanmaz mı, usanmaz mı? Feleyler yandı ahimle, muradın şemi yanmaz mı, muradın şemi? Dediler ya görüşem, desem ol bir defa bilmem, inanar mı, inanmaz mı, inanar mı, inanmaz mı? Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Televiziyası Mədəniyyət Qanunun birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişində xoş görürük sizləri. Bugünkü verilişimiz xor ifaçılığına həsr olunub. Verilişimizdən öncə eşitdiyiniz Cahangir Cahangirovun Füzuli kantatasından məhz xorla ifa olunan bu sənət nümunəsi milyonlarla tamaşaçının hər zaman qəlbində yaşayır. Bugünkü verilişimiz də Azərbaycanda xorun yaranma tarixi və bu ənənələrin bugünkü nəslə çatdırılması haqqında danışacaq. Və mən istərdim ilk olaraq sizə qonaqlarımızı təqdim edim. Azərbaycan Televiziyası və Radiosunun Cahangir Cahangirov adına xorun bədii rəhbəri və baş dirijoru Hörmətli Şəhla xanım Mələkbərova, sizi salamlayıram. Və eləcə də Azərbaycan Televiziyası və Radiosunun Əfsər Cavanşirov adına Bənövşah Uşaq Xorunun bədii rəhbəri və baş dirijoru Zülfiyə xanım, sizi salamlayıram. 20-ci yüzilliyin əvvəllərinə biz nəzər yetirsək, Azərbaycan profesional musiqimizin banisi Üzeyir bəyin adı ilə bağlıdır. İstər Azərbaycanda yaranan simfonik orkestr, istər xalq çalğı alətləri orkestri, istər bugünkü bizim dövlət xor kapellası, eləcə də 36-cı ildə fəaliyyətə başlayan
bugün sizin rəhbərliyini etdiyiniz Cahangir Cahangirovadına xor. Mən istərdim ümumiyyətlə birinci biz danışaq Şəhla xanım. Xor anlayışından. Buyurun. Demək xor sözü Yunan sözündən kütlə deməkdir. O zamanlar çox qədimdə insanlar kilsələrə toplaşaraq Tanrı'ya dua edirdilər. Yalnız kilisələrdə səslənirdi xor. Xorun inkişafı gəlir Almanya. Almanya ölkəsinə və xor burada çox inkişaf edir. O xor əsərlərini yazan da Yoğan Sebastian Bach olur. O da ilk əsərlərini məhz kilisələrdə ifa üçün yazır. Sonralar isə o qədər iri həcimli xor əsərləri yazılır ki, bu kilsə çərçivəsindən çıxır, artıq konsert salonlarında başlayır ifa olunmağa. Ümumiyyətlə, xorun ən çox səsləndiyi yer Almanya ölkəsidir, sonra pravoslav kilsələr Rusiyada ifa edir, Baltik ölkələrdə və Gürcüstanda olur. Bir səsli olaraq əvvəl ifa olunurdu, sonra o qədər xoru sevərək xalqlar çox səsli ifa edirlər və bu da Gürcüstanda daha çox populyar olur. Onların artıq bütün xeyir işlərində, yas mərasimlərində bir nəfər elə bir başlayırdı, sonra bütün xor onu çox səsli ifa edirdi. Azərbaycana gəldikdə isə çox qədimdə xor ifa edirdi mərsiyələri, amma o bir səsli olur. Bunları hamısını müşahidə edən dahi bəstəkarımız Üzeyir Hacıbəyov xor sənətinin ümumiyyətlə inkişafını o gələcəkdə görürdü. Ona görə o 1936-cı ildə radio yaranan vaxtlar idi. Radionun nəzdində çox gözəl bir xor kollektiv yaradır ki, xalq mahnıları itməsin və onlar məhz çox səsli ifa olunsun, bir səsli olmasın. Çünki Azərbaycan Respublikasında ümumiyyətlə bir səsli daha geniş inkişaf etmişdi. Ona görə də o öz tələbəsini Cahangir Cahangirovu xoru mən yaratdım, indi sən inkişaf etdir deyə çox gözəl tövsiyəsini verir. O zamanlarda xor məktəbini yaratmaq üçün Rusiyadan belə bir mütəxəssis dəvət olunmuşdu, Yurlov Sansanıç və Cahangir müəllim həm bəstəkarlıq sinifində təhsil alırdı, həm də Yurlovun tələbəsi idi və xor dirijorluq sənətinə o elə tələbə vaxtı eləmiş. Yurlov özə yeri gəlmişkən çox gözəl bir pedaqoji fəaliyyət olub. Hətta mən o zamanlar mərhum Nərman Əzimovla söhbətlərimiz zamanı Nərman Əzimov qeyd edirdi ki, mən Yurlovda oxumuşam. Rauf Abdullayev özü də deyirdi Yurlovda, biz bir yerdə oxumuşuq. Yəni Yurlov özü pedaqoji fəaliyyəti çox geniş olub. O fəaliyyətə görə də çox gözəl dirijorluq məktəbi yaratmışdı. Amma təəssüf ki, təkcə xor Xarmeister məktəbi yarandı və Üzeyir Hacıbəyev o simfonik dirijorların da istəyirdi məktəbi yaransın. Nəsə yəni xəstə oldu, ümumiyyətlə çatdırmadı onu. Və Cahangir müəllim öz ustadının sözlərini, tövsiyələrini bir bilirsiniz həyatının ən əsas bir hissəsi hesab edərək gəlir Azərbaycan Radiosunun xor kollektivinin rəhbəri işləyir. Və inkişaf etdirmək üçün də o çox əsərlərini məhz bu xor üçün yazır. Və bu Cahangirovun da fəaliyyətini görərək onu filarmoniyada dəvət edirlər mahnı və rəqs ansamblını inkişaf etdirmək üçün. Sonralar Cahangir Cahangirovdan sonra xorun rəhbəri, görkəmli bəstəkar Ramiz Mustafayev olur. O da çox əsərlərini iri həcimli, oratoriya, kantata xor üçün yazır ki, xor daha da inkişaf etdirsin. Bugün Azərbaycan Televiziyası Radiosunun xoru çox gözəl inkişaf yolu keçərək bugün də inkişaf etdirir. Və mənim də ustadım olan Cahangir Cahangirovun arzusunu mən də yerinə yetirərək bu xorda ilk dəfə xarici bəstəkarlarının, iri həcimli və müasir bəstəkarlarının əsərlərini biz bu xorda ifa edirik. Əla.
Avropa bəstəkarlarına müraciət etdiniz. Bəli, müraciət etmişik. Bütün dillərdə, misal üçün, türk, rus, italyan, fransız, yəni o əsərlər ki, orijinal o dildə nə yazılıb, o dildə də biz ifa edirik. Və bu xorun tərkibində hətta gənclərdən ibarət kamera xoru da yaranıb. Bugün Respublikada çox xorlar fəaliyyət göstərir. Yəni xor sənəti çox inkişaf edir. Elə Cahangir Cahangirovun özünün də çox sayılı tələbələri bugün iri xor kollektivlərinin rəhbərləridir. Mən hətta deyərdim ki, onun ilk tələbəsi Asif Zeynallı adına musiqi məktəbin Listingarten Ala xanım, o dirijorluq məktəbini yaradır. Onun da tələbələri bugün çox gözəl fəaliyyət göstərir. Bizim xor Respublikanın nümunəvi xorlar sırasındadır və bugün də çox gözəl, yəni inkişaf etdirir. Azərbaycanda xor ənənələri təbii ki, müxtəlif bizim musiqili teatrlarımızda fəaliyyət göstərir. Eyni zamanda bizim Azərbaycan Dövlət Xor Kapellası da müxtəlif iri tədbirlərimizdə öz fəaliyyəti ilə sayılıb seçilir. Thank you.
Təbii ki, teatr xoru tam fərqlidir. Konsert xoru tam fərqlidir. Çünki teatrda fəaliyyət göstərən xor artıq o repertuara alışır. Fərz edək, o həftə içi Leoncavallo-nu oxuyur, Verdi-ni oxuyur, Puccini-ni oxuyur. O artıq buna, belə desək, vərdiş alır. Amma bu xorlar sırasında artıq 20-ci yüzyılın 50-ci illərində yaranan Azərbaycan televiziyası və radiosunun nəzdində fəaliyyət göstərən Əfsər Cavanşirovun vaxtilə yaratdığı Bənövşə Uşaq Xoru var. Bənövşə Uşaq Xoru yarandığı devirdən etibarən Azərbaycan musiqisinə, Azərbaycan ifaçılıq məktəbinə böyük ifaçılar təqdim edib. Biz əgər baxsaq, tarixə nəzər yetirsək, Xuraman Qasımova, Flora Kərimova, Akif İslamzadə və adlarını çox belə sadalaya bilərik. İndi siz özünüz bu barədə danışacaqsınız. Uzun illər çalışdığım Azərbaycan televiziyasında musiqi koleksiyasına rəhbərlik etdiyim dönəmdə mən sizin fəaliyyətinizi də yüksək qiymətləndirmişəm. İndi də sizə təşəkkürümü bildirirəm ki, siz Bənövşə Uşaq Xorunu Əfsər müəllimdən sonra yaşadırsınız. Bu çox çətin bir missiyadır. Uşaqlarla işləmək həm psixoloji olaraq çətindir, eyni zamanda o uşaq ideoloji təfəkkürünü malik olmaq, məhz uşaq repertuarını, uşaq repertuar siyasətini seçmək, bilirəm ki, bir dirijor kimi çox da məsuliyyətli məsələdir. Özdə indiki dönəmdə, hansı ki, musiqinin belə günü-gündən dəyişdiyi bir zamanda bu ənənələri saxlamaq hər bir insana nəsib olan bir məsələ deyil. Buna görə də bir daha sizə təşəkkürümü bildirirəm. Çünki sizin işiniz həqiqətən çox məsuliyyətli və şərəfli bir işdir. Mən istərdim ki, ilk olaraq siz danışarsınız məhz Azərbaycanda fəaliyyətə başlayan bu Əfsər Cavanşirovun Bənövşə Uşaq Xoru haqqında və sonra növbəti illərdə bunun inkişaf haqqında. Buyurun. Bənövşə Uşaq Xoru 1958-ci ildə sentyabr ayının 15-də yaranıb. Yaranmanın da səbəbkarı Teymur Elçin olub və o Əfsər Cavanşirova müraciət etmişdi. Əfsər müəllim onda klubun nəzdində xor kollektivi yaradırdı, işləyirdi, musiqi məktəblərində, orta məktəblərdə işləyirdi. Amma televiziyanın nəzdində belə uşaq kollektivləri yox idi. Nəyə görə Teymur müəllim müraciət etdi Əfsər müəllimə? Teymur müəllim bildirdi ki, Əfsər müəllim, bəstəkarlar gözəl əsərlər yazırlar uşaqlar üçün. Amma bunu professional ifa edə biləcək bir xor kollektivi, televiziyanın nəzdində iştirak edən bir xor kollektivi yaratmış olsanız çox gözəl olardı. Və bu təklifi də Əfsər müəllim qəbul etdi. 1958-ci ilin sentyabrın ayının 15-dən bu günə qədər bu kollektiv fəaliyyət göstərir. Professional uşaq əsərləri yazılmağa başlanıldı. Yəni, tək səsli yox, iki səsli, üç səsli. Elə əsərlər vardı ki, bugünəcən oxunur. Məsəl üçün, Zabitə Məmmədova ilə Bənövşənin ilk ifaçısı kimi tanıyıblar. Onun kukla mahnısı dillərdə gəzir. Bizim cücələri mahnımız, yəni Qəmbər Hüseynlinin yazdığı cücələri mahnısı ifa olunanda bütün dünyada ifa olunur bu mahnı. Və bu mahnıları ifa edə biləcək xor kollektivinə tələbat yarandı. Əfsər müəllim özü də gözəl bəstəkar idi.
Əfsər müəllimlə bərabər çiyin-çiyinə onunla işləyən Musa Mirzəyev, profesional bəstəkar, piyanist. Onlar ikisi birlikdə... Uzun illər çalışıb orada. Çox birlikdə çalışdılar və Əfsər müəllimin əsərləri, Musa müəllimin əsərləri, bütün Azərbaycan bəstəkarlarının əsərləri. Oqtay Zülfüqarovun. O qədər əsərlərimiz var ki, mən hal-hazırda da... Bugünə qədər yəni sonsuzdur işləmək, işləmək ona ömür lazımdır, vaxt lazımdır və istək lazımdır. Uşaqlarda olan böyle istək lazımdır ki, uşaqlar gəlib bu mahnıları ifa etsinlər. Xora gələn uşaqları mən deyirəm ki, bunlar qəhrəmandılar, belə demək olar. Çünki bu dövrdə, belə çətin vaxtda, vaxtı ayırıb və pandemiya dövründə də xora gəlmək, xorda çalışmaq, bu onların musiqiyə, sənətə, Azərbaycan musiqisinə olan məhəbbətidir. Mən hətta deyərdim, Zülfə xanım o marağı yaradıb. Bəli, bəli, Şəhlə xanım. O dirijordan çox şey asıdı ki, dirijorun energetikasından. Balaca uşaqlarda maraq yaratmaq, o da özü böyük bir professionalizmdir. Bəli, bəli.
Azərbaycan Televiziyası Mədəniyyət Kanalı və Mədəniyyət Nazirinin birgə təşkilatçılığı bizi birləşdirən mədəniyyət verilişinin bu dəfəki sayı Azərbaycanda xor ifaçılığına həsr olunub və biz bugün Azərbaycanda xorun yaranma tarixi və onun inkişaf mərhələsindən danışırıq. Bəzən biz hər hansısa bir musiqini dinləyirik. Biz o musiqini dinləyəndə çox səsli zaman biz onu daha əzəmətinə vurğun oluruq. Biz operalara nəzər yetiririk, operalara baxırıq, dinləyirik. Orada xorsuz operanı təsəvvür etmirik. Verilişimizin əvvəlində Füzuli kantatasından məhz xorla solistin ifasını eşitdik. Cahangir müəllimin böyük ustalığı nəticəsində görün necə xoru hiss eləyib ki, Azərbaycan sayağı deyək də milli ifaçılıq bəli üslubu bəli, yani düzgün seçib. Mən fəaliyyətimə o zamanlar Azərbaycan televiziyasının xorunda başlamışdım. Xorunun solisti kimi fəaliyyətə başlamışdım. O zamanlar mərhum Ramiz Mustafayev məni gətirmişdi Azərbaycan televiziyasına. Mən fəaliyyətə başladığım zamanda orada Bəhrəm müəllim işləyirdi, digər insanlar fəaliyyət göstərirdi. Hansı ki, onlar artıq uzun illərdir xorda fəaliyyət göstərirdi. Və İdris Mehdiyev, Allah rəhmət eləsin, İdris müəllimin çox böyük əziyyəti olub o xorun fəaliyyətində və formalaşmasında. Və Ramiz Mustafayevin də çox böyük xidmətləri oldu. Mən bunu deməsəm olmaz. Çünki Ramiz Mustafayev ömrünün bir 50 ilinə yaxın o xora rəhbərlik elədi. Və fəaliyyəti zaman da Azərbaycan xalq mahnılarını məhz işləmələrdə, müxtəlif işləmələrdə, Azərbaycan bəstəkarlarının işləmələrində o xora ifa etdirdi. Və siz gələndən sonra Avropa bəstəkarlarının əsərlərini artıq başladı. Bu da bir yenilik oldu. Başladınız təbliğ eləmək. Buyurun Şəhla xanım. Mən istərdim operalardan siz söz açdınız. Biz əgər operalara, ümumiyyətlə, bütün operalara nəzər salsaq, biz görərik ki, xor səhnələrsizsiz, ümumiyyətlə, opera yoxdur. Və o xor səhnələrini oradan çıxartsaq əgər, çox cılız bir opera çıxır. Və ilk dəfə Azərbaycanda Koroğlunun yaranması Üzeyir Hacıbəy bir daha nümayiş etdirdi ki, Azərbaycanda da dünya klassikları kimi, yəni standartlara uyğun belə bir opera yarandı və orada o Çənlibel xoru bugün də hər yerdə, bütün dillərdə ifa olunur. Hı. Bu yerlere hiç bir düşman. Çelibeler, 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 ç
Üzeyir Hacıbəyevdən sonra Cəfər Cabbarlının əsəri əsasında Sevil piyesinin əsasında Fikrət Əmirov Sevil operasını yaradır və orada çox sayılı xor səhnələri var idi. Zülfiyə xan, biz uşaq xoru haqqında danışdıq və uşaq xorunun bugün məhz televiziyada fəaliyyət göstərməsi, bu ənənələrin davam etdirilməsi çox sevindirici bir haldır. Şəhla xan da qeyd elədi, hansı ki uşaqlar ora gəlir, onlarla siz mütəmadi olaraq çalışırsınız və müxtəlif tədbirlərdə artıq ölkəmizdə uşaq xoru deyəndə məhz insanların gözlərinin önündə bənövşə uşaq xoru canlanır. Mən bilirəm ki, siz iri miqyaslı belə layihələr də etmişsiniz. Bir zamanlar bir opera üzərində də çalışırdınız, sonra operettada oldu. Hal-hazırda bənövşə uşaq xorunun fəaliyyəti hansı səviyyədədir? Bu barədə danışardınız. Hal-hazırda biz Azər Dadaşovun yubileyi olmalıdır. Onun mahnılarından ibarət olan müsabiqədə çıxış etməliyik. Ona hazırlaşırıq müsabiqəyə. Sonra Cahangir Cahangirovun yubileyi olmalıdır. Onun mahnılarına müraciət etmişik. İndi baxacağım kimin səsinə düşür. Çünki səs seçimi də olmalıdır düzgün. Ümumi olaraq isə hər ay biz öz repertuarımızı işləyirik. Sentyabr ayında da repertuarı işlədik. Uşaqlar solo mahnılar yazdırdıq. İşimiz çoxdur. Belə baxanda çoxdur işimiz. Uşaq səsini düzgün özdə formalaşdırmaq, düzgün yönəltmək, mahnıları keçmək, sonra onu yazdırmaq, efirdə çıxış etmək uşaqların çox gözəl inkişaf elətdirir. Dünyaya elə bir ki, səhnəyə yeni bir xor işçisi və yaxud da solist hazırlayır. Mən deyirəm, vacib deyil ki, uşaq musiqi ilə məşğul olub, sonra musiqiçi olsun. Yox, vacib deyil. Şərt deyil. Şərt deyil, bəli. Əsas odur ki, uşaq hər tərəflə formalaşır. Hər halda xorun özü bir mədəniyyətdir. Xor insanı çox püxtələşdirir musiqiçini. Elə uşaqlar olub ki, xora gəliblər, məsəl üçün, çox sıxılıblar, yəni ki, qonşuda həyətə çıxmayıblar. Valideynləri gətiriblər ki, özünü bir az sıxır, danışmır, uşaqlara uyuşmur. Deyirəm, darıxmayın. Siz qoyun burada, otursun. Sizə inandırıram, bu uşaq hamıdan çox aktiv olacaq. Bəli. Elə də olur. Həm də bizim kollektivdə mən deyirəm ki, siz ki, bura girdiniz, bu kollektivə daxil oldunuz. Burada oğlanlar qardaşınız, qızlar bacınızdır. Gözəl. Siz mehribanlaşırsınız, dostlaşırsınız və nə olur olsun, səhnədə bir-birizə fikir verin. Ki, birdən kimisə köynəyi, kimisə bantı, kimisə lenti, düzgün durmayanda bir-birimizə fikir verin. Bu kollektiv mehribançılıq yaradır. Bu ənənələri siz yaradırsınız, daha doğrusu olmuş ənənələri davam etdirirsiniz. Yəqin ki, siz də bunları vaxtında Əfsər müəllimdən görmüşsünüz. Bu ənənələrin qorunması istiqamətində siz addımlar atırsınız. Bu çox gözəl bir haldır. Mən istərdim ki, verilişimizin elə bu məqamında Bənövşə Uşaq Xorunun ifasında gözəl bir nümunəni birlikdə seyr edək. Buyurun. Ürəkdən sevək səni
yenə də çiçək atsın. Boyasın bu ellərin zəhməti. Qəlbimizə nur salsın, qəlbimizə nur salsın. Vətənin məhəbbəti. Qəlbimizə nur salsın, qəlbimizə nur salsın. Vətənin məhəbbəti. Gəl qış baharlı ilim, min bir nübarlı ilim gəl. Gəl qış baharlı ilim, min bir nübarlı ilim gəl. Bəzə çölü çəməni, bəzə çölü çəməni, yürəkdən sevək səni. Bəzə çölü çəməni, bəzə çölü çəməni, yürəkdən sevək səni. Hər axşamın səhəri, səhəri dumansız bahar olsun. Sümrə keçən günləri, sümrə keçən günləri əziz yadigar olsun. Sümrə keçən günləri, sümrə keçən günləri əziz yadigar olsun. Gəl qış baharlı çölü çəməni, bəzə çölü çəməni, ürəkdən sevək səni. Bəzə çölü çəməni, bəzə çölü çəməni, ürəkdən sevək səni. Ürəkdən sevək səni. Ürəkdən sevək səni. Ürəkdən sevək səni. Şanlı Azərbaycan, adınla fəxr edən övladınıq biz. Sən hər gün göylərə qalxıb yüksəldikcə daha möhkəm olur cəngərlərimiz. Azərbaycan, doğma müqəddəs diyar sənə ateşi al olur salam, dünyanı dəyişən bizi gidərik sənləndir qəlbimizdə bu ilham. Bu xorda fəaliyyət göstərən bizim Azərbaycanımızın tanınmış ifaçıları olub. Bu barədə istərdim özünüz danışasınız. Xor kollektivindən siz özünüz də qeyd etdiniz. Flora Kərimova, Xuraman Qasımova, Akif İslamzadə. Hələ elə mahnılar olub ki, Zeynəb xanlarva da ifa eləyib, amma o bir solist kimi xorla sonra. Yəni bizim xor kollektivi ilə çalışanlar da olub, böyük solistlərimiz olub. Azərin oxuyub bizdə. Nurlan Əzizbəyli, Zöhrə Abdullayeva,
Çox solistlərimiz olub. Bir çox ifaçılarımız olub. Kimisi opera sənətinə gedib. Məsəl üçün, mənim vaxtımda işləyənlər, oxuyanlar Ülviyə olub, Aysel İbrahimova, Rəşad Mirzəyev. Bu dəqiqə onlar operanın səhnəsində çalışırlar. Esmira Məmmədova. Eləsi var ki, estradaya gediblər. Eləsi var ki, milli musiqiyə can atıblar. Eləsi də var ki, sənətdən uzaqlaşmış da olsalar, hər dəfə gəlirlər bənövşəyə, görüşürlər bizimlə, konsertlərdə onların uşaqlığını da yada salır da eyni zamanda. Onlar öz uşaqlarını gətirirlər. Bəli. İndi hal-hazırda artıq estafet davam edir. Bəli, onların uşaqları gəlirlər bizim kollektivə. Bəli, uğurlar diləyirəm sizə. Şəhla xanım, sizin fəaliyyət göstərdiyiniz xorda zamanında bizim Azərbaycanın böyük ifaçıları olub. Elə mənim ustadım hər zaman Mobil Əhmədov danışardı ki, o özü də orada oxuyub. Gülağa Məmmədov, Lütfər İmanov, Şövkət xanım, Zeynəb Xanlarova, Nərminə Məmmədova, Firəngiz Əhmədova. Bunlar hamısı məhz Azərbaycan televiziyası və radiosunun Cahangir Cahangirov adına xorunda fəaliyyət göstərdilər. Bəli, öz də o xorun da Azərbaycan musiqisinə çox böyük töhfələri ondan ibarət olub ki, o xor o vaxtı zamanında çox şey canlı ifa edib. Yəni, əslində bu musiqi kolleksiyaları niyə yaranıb? 26-cı ildə radionun nəzdində fəaliyyətə başlayan musiqi kolleksiyaları ona görə fəaliyyətə başlayıb ki, Üzeyir bəy efirin vaxtının səmərəli doldurulması, insanların marifləndirilməsi, Azərbaycan bəstəkarlarının əsərlərinin arxivdə saxlanılması, əslində, Azərbaycan televiziyası və radiosunun musiqi kolleksiyalarının çox böyük bir əhəmiyyəti olub. Mən hər zaman bunu qeyd edirəm, mən çalışdığım müddətdə də bunu qeyd etmişəm, indi də qeyd edirəm. Əgər ki, Azərbaycan televiziyası və radiosunun musiqi kolleksiyaları olmasaydı, biz bu günləri sevə-sevə dinlədiyimiz o incilərin heç biri olmazdı. Məhz Azərbaycan televiziyasının vaxtında yaranan və bu yaxınlarda da Azərbaycan televiziyasının artıq yubileyidir, radiosunun, televiziyasının. Məhz o incilər vaxtında səs yazma evində lenti alınırdı və artıq radionun qızıl fonduna yerləşdirirdi. Bu günləri biz o inciləri dinləyirik və o incilərdən mariflənirik və bariz nümunə olaraq məhz o incilərə köklənirik. Ona görə də sizin işiniz həqiqətən çox şərəfli bir işdir. Şərəfli işdir ona görə ki, vaxtı ilə bir daha deyirəm, qoyulan bu ənənələri sağlam şəkildə qoruyub, sadəcə olaraq növbəti inkişaf etdirmək lazımdır və növbəti nəslə ötürmək lazımdır. Əslində o ənənəni qorumaq elə özü böyük bir missiyadır. Ona görə də sizə təşəkkür edirəm ki, və eyni zamanda xor sənəti ilə məşğul olan bütün həmkarlarıma, dostlarıma təşəkkürümü bildirirəm ki, bu günləri bu ənənəni qoruyub saxlayırlar. Eyni zamanda bura mən şamil edirəm Azərbaycan Dövlət Xor Kapellasını, Gülbacı xanıma təşəkkür edirəm. Azərbaycan Opera Teatrına, bəli, Sevil xanım, akademik burada musiqili teatra Vaqif müəllim, eyni zamanda digər xor kolleksiyalarının rəhbərlərinə və xorda çalışan insanlara mən təşəkkür edirəm ki, onlar bu günləri bu ənənəni qoruyub saxlayırlar. Çünki xorsuz iri həcimli əsərləri təsəvvür etmək qeyri-mümkündür. Xorsuz iri həcimli rekviyemləri, oratoriyalar, eyni zamanda operaları, operettaları təsəvvür etmək qeyri-mümkündür. Mən istərdim xorun bugünkü fəaliyyətindən danışaq və qarşıda olan hədəflər. Buyurun. Mən qeyd etmək istəyirəm ki, ümumiyyətlə, Azərbaycan Respublikasında xor sənəti çox inkişaf etdirilib. Biz nəzər salsaq, bütün musiqi məktəblərində xor kollektivləri var. Texnikumlarda, musiqi akademiyasının çox gözəl xoru var. Milli konservatoriyanın. Bəli, gözəl xoru var. Bizim xora gəldikdə isə arzularımız var. Biz istərdik tez-tez canlı konsertlər verək və Respublikadan kənara, yəni başqa ölkələrə, qardaş Türkiyə Respublikasında, sonra Gürcüstanda və təbii ki, müxtəlif ölkələrdə, bəli, Avropa ölkələrində canlı konsertlər verək. Çünki biz doğrudan da Azərbaycan televiziyası və radiosunun xoru bugün, yəni deyərdim kapella. Kapella ümumiyyətlə nə deməkdir? Onu da istəyərdim, qeyd edim. Kapella və akapella nə deməkdir? Kapella 36 nəfərdən çox olan musiqi kollektivi bu kapelladır. Akapella isə müşayiətsiz çox səsli xorun ifası akapelladır.
bütün respublikada keçirilən tədbirlərdə ümumiyyətlə bizim xor iştirak edir. Bizim çox gözəl Bəstəkarlar İttifaqıyla yaradıcı əlaqələrimiz var. Bəstəkarlar İttifaqının plenumlarında, Bəstəkarların yubileylərində, misal üçün, ilk dəfə olaraq Şəkidə keçirilən İpək Yolu Beynəlxalq Festivallarında biz çıxış edərək fəxri fərmanlarla təltif olunmuşuq. Yəni, arzular çoxdur. Geniş planlarımız da var. Azərbaycan Televiziyası Radiosunun məkanında bizə çox böyük dəstək var. Çox çəkilişlər, verilişlərə dəvətlər alırıq. Azərbaycan dövlət himninin xorun ifasında eşidəndə bir yumruq tək birləşib biz dövlət himnini ifa edirik. Hər zaman bir olaq, həmrəy olaq. Mən sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox sağ olun ki, dəyərli vaxtınızı sərf etdiniz. Azərbaycanda xorun yaranma tarixi və onun inkişaf mərhələsi haqqında birgə fikir mübadiləsi sizinlə apardıq. Hörmətli tamaşaçılar, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və Azərbaycan Televiziyası Mədəniyyət Kanalının birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişinin bu dəfəki sayı sona çatdı. Növbəti verilişdə görüşənədək. Sağ olun.